Salam ey Türk evladı, bayramınız mübarək. Adınız bir dünyadır, bayramınız mübarək. Ər atalar, ərənlər, şərəsinə gələnlər, ey anasını sevənlər, bayramınız mübarək. Gül balalar, noğullar, dildə şirin nağıllar, vətən sevən oğullar, bayramınız mübarək. Haq üçün daşıyanlar, insanlık aşıyanlar, qürbətdə yaşayanlar, bayramınız mübarək. Xalqına vicdanlılar, dağlılar, aranlılar, ayəli quranlılar, bayramınız mübarək. Sevinç dolu günləri, qoruyun səngərləri, yurdumun əskərləri, bayramınız mübarək. Vətən mənim gülzarım, eldi devlətim, varım. Eşidin ey dostlarım, bayramınız mübarək.